Şipşirin tavrıda ada dillere bağladı olmuş olmasın. Değilmez bir sifrelerin değişmez bir yanıdır olmuş olsun. Sahilin de hezerin, olamayın sizlerin, bakın siz de öğrenin, hoş olsun. Sahilin de hezerin, olamayın sizlerin, bakın siz de öğrenin, hoş olsun. Bəli, məşhur türk şairi deyirdi ki, gərək göylər ağlasın ki, yerlər də gülsün. Göylər ağlasa da, yerlər gülsə də, bax bu torpaqdan yetişən, bu torpağın bir məhsulları var ki, bir-bir gəlin bir nəzər getirək. Bunlar hansılardır? Bax, zirənin pomidoru, qarpızı, mərdəkanın, binənin o gözəl zəfəranı, o Bakı bağlarından yetişən meyvələrdən, o tərəvəzlərdən, o parniklərdə əkilmiş o gözəl, ləziz dadlı tərəvəzlərdən, bir sözlə, hələ bir bunlara əlavə bir dadla, o dadları tamamlamaq üçün novxanı duzundan da qatdıqdan sonra, biri-birindən ləzzətli dadlı mətbəxi ilə bugün Bakı mətbəxi ilə qarşınızda olacaq. Odur ki, Telemekanın ən keyfiyyətli, ən baxımlı, ən ləziz. Ən ləziz mətbəx veriş olunmuş olsun da. Hər birinizi xoş gördük. Gününüz uğurlu olsun. Məşhur türk şairinin sözlərini ona görə başladım ki, adətən yağış yağanda nə deyirlər? Yenə yağış yağdı, yenə hər tərəf sudur. Amma bərəkət bol olur. Həqiqətən də bərəkət olması üçün o ağacların, otların yenidən əmələ gəlməsi üçün, yenidən yaşıllaşması üçün hər tərəfi mütləq yağış yağmalıdır. Həm də bol ruzu bərəkət gətirir axı yağış. Göydən bərəkət yağır bugün. Adi verilən, torpağa verilən su başqa, yağış suyu başqa. Yağış tamam başqadır. O da baxır nələr üçün. Elə məhsul var ki, yağış suyu da həm. Həqiqətən, payız ləzzəti var. Qışın qış ləzzəti var, yayın yay ləzzəti, yazın da öz ləzzəti. Odur ki, üzümüzü tuturuq bugün havadan narazı olanlara, deyirik ki, heç kefinizi pozmayın. Nuş olsun, izləyin. Mütləq. Evdə də isti, yaxşı bir yemək bişirin, xəmir yemək bişirin, nuş olsun, izləyə-izləyə yeyin, nuş eləyin. Bəli. Keçək mi mətbəxə? Keçək mətbəxə. Təbii ki, mən mətbəxə keçməyi səbirsizliklə gözləyirəm. Niyə? Çünki bugün ağa kərimizdən Çünki mətbəx mənim ən sevimli bir, istəyir evdə, istəyir işdə, daima sevdiyim bir güvşədir. Bu gözəl məkanda hər bir, yəni bütün əhval ruhiyyəmizdə, gündəlik o iş rejimidə, hər bir şey bağlıdır məhz mətbəxlə. Amma doğrudan evdə mətbəxə girirsiniz mi Ağa Kərim usta? Evdə mətbəxə girirəm əlbəttə ki. Orada özünüz bişirsiniz. Su içməyə, yemək yeməyə. Yemək bişirməyə girmirsiniz? Yemək bişirməyə çox nadir halda. Aha. Eşidin amma özü bişirir yeməklər evdə. Ağa Kərim usta bugün sizə daha yaxın mətbəxdir. Çünki Bakı mətbəxidə Ağa Kərim usta da bir Bakılı kimi. Bugün ümid edirəm yox, əminəm ki, çox özəl yeməklər hazırlayacaq. 5 çeşid, hə? 5 çeşid, bəli. Mən olsaydım, amma artırardım dünəndən bugünəm. Yox, indi dedim 5 çeşid, mən də 5 çeşid elədim. Mənim heç fərqi yoxdur. Özdə 5-ci yeməyin adını, hazırlanma qaydasını heç nə deməyəcəm. Onu saxlayıram ən sona. Nə var ki, 5-ci yemək? Çünki o çox belə maraqlı bir yeməkdir. Titrlardan getmir bizim 5-ci yeməyin adı. Bəlkə də gedir, amma səmaya hələ onu göstərməyik. Mən özüm oxuyaram oradan, siz narahat olun. Deməli, bugün üstünlük verdim Bakı mətbəxindən bəzi seçmə yeməklər var. Bakı mətbəxi əsasən küftə bozbaşdan, onun şirniyyat baxımından baxsaq, qoğalından, şəkər burasından, burmasından, paxlavasından, halvasından şirniyyatları bir çoxdur. Bunlardan saydıqca da bitməz. Və yeməklərdən əsasən nədir? Kələm dolmasının özünə məxsus bir xüsusiyyəti var. Burada şirin kələm dolması hazırlanır. Şabalıdı ilə, heyvası ilə mən bugün onu hazırlayacağım. Küftə bozbaş çox tanınmış bir yeməkdir. Bakı mətbəxindən çox tanınmış bir yeməkdir. Və bunu, belə desək, daha çox yüksək təbəqənin yeməyi kimi hesab olunur. Çünki orada ət daha çox olur. Xeyr, küftə bozbaş. Küftə bozbaş. Daha sonra fəsincan, başa qoyulan o fəsincandan gəlmə bir, fəsin adından gəlmə bir yemək, fəsincan hazırlanacaq. Fəsincanın da özəlliyi, onun içərisində bir atnalın atılması, onun rənginin dəyişdirilməsi, orada aktiv dəmirin yaradılması və oradakı o incəliyin plovla birlikdə o Bakı zəfəranın ətri ilə olan bir ləzzət, dad. Daha sonra hazırlanacaq dovğa. Dovğanın da özəlliyi ondan ibarətdir ki, burada cəmi 5 göyərtidən istifadə olunur. Çox sadə, 5 göyərtidir. Dağ keşnişidir, keşnişdir, şüyüddir, şomudur, nanədir. Bitti.
Və bu göyərtlər noxudu öz yerində, bir də xırda dindili küftə. Xırda küftə ilə də hazırlayırlar. Burada. Xırda küftə ilə də hazırlayırlar. Sonra Bakı qəlyası hazırlayacağam. Akəm usta, bu dolğa üçündür, bu dolğa. Həm dolğa üçündür. Böyük həm deyil. Də necə? Böyük deyil dolğa. Yox, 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 yox. Durdan. Həm dolğa üçün də o, həm də fincan üçün. Yaxşı, görərik. Hə. İndi onları hazırlayıram və Bakı mətbəxi haqqında başqa incə məqamlarda toxunmaq istəyirəm. Nələrdən çox istifadə olunur? Yarpaq dolması hazırlanır. Bunları irəliyə dəqiqlərdə söyləsək olarmı? Olar, niyə olmur? Çünki qonağımız bizi gözləyir, həmən ona da başlayaq. Mən də yavaş-yavaş kələm dolmasına başlayıram. Siz kələm dolmasına başlayırsınız. Səbirsizliklə bizi burada gözləyin. Kim var? Oruc usta, xoş gəlmişsiniz. Xoş gəldiniz, Səma xan. Sağ olun. Səhər gələndə Oruc usta nə dediniz mənə? Səhər nə dediniz? Dedi ki, mən də Bakılıyam da. Hə, da Bakılıyam da. Hardan? Dedim, orucuz da. Hardan evlənmişsən, oralısan da. Hə, bax, özünü... Belə bir atalar məsələ var da. Hə? Əlbəttə. Akər Musa, onda siz hələ ki, Bakılı deyilsiniz. Hələ bilmək olmaz, siz atalsınız. Hə, bilmək olmaz. Yəni, mən Bakılı da olaraq olacaq. Bizim hamımız Azərbaycanlıyıq, Səma xanım. Aha. Hamımız Azərbaycanlıyıq. Təbii. Mən salamlayıram bizim tamaşaçılarımızı, sizin kollektivi salamlayıram. Çox sağ olun. Nəvəm Mətişin ad günüdür bu gün. Onu təbrik edirəm. Öpürəm, salamlayıram bütün nəvələri, öpürəm. Biz öpürük Mətişi yanaqlarından bağrımıza basırıq. Baban adından təbrik edir. Baba özü təbrik elədi. Evdəkilərin, yaxınların hamısının adından təbrik edir. İnşallah xoş günlərini görsün bax bu baba. Çox sağ olun. Sizə də arzulayıram onu. Səma xanım, nəvə arzulayıram. Təşəkkürlər. Səma xanım, bu indi Bakı mətbəxidir. Yəni Bakı mətbəxi deyəndə biraz aqromlu çıxır da, yəni ki, çünki bütün mətbəxlərimiz gəlib burada cəmləşir. Cəmləşdiyinə görə də biraz inandırıb siz dünən bu ki, o Bakı mətbəxi ki çıxdı ortaya, ki Bakı mətbəxi 3-cü günlər milli mətbəx olacaqdı. Mən özüm təlatümdəyəm. Açıq edirəm mən, yəni burada gizlətməli bir şey yoxdur. Çünki o qədər zəngin, o qədər cavabdehli bir işdir ki, ona görə də mən çox cavabdeh yanaşıram. Açıq indi biraz başqa cür çıxmasın, başqa cür şeyləri. Tanıyanlar məni tanıyırlar. Mən heç nədən qorxmamışam Allahımdan başqa. Yəni işdən qorxmamışam. Yəni bunu demək istəyirəm mən. Amma cavabdeh bir işdir də, bu cavabdeh bir işdir. Bakı mətbəxidir. Şükür ki bizim xalqımız da ağzını dadını biləndir. Necə hazırlanmağını biləndir. İndi bəzi bilmədiklərini də bilsinlər, öyrənsinlər. Bu gün mən hazırlayacağam. Demək, balıqdan fərq eləməz. Bizim Xəzər dənizinin balıqlarından, demək, çoxlu balıq növləri varımızdır. Nərə balıqlarından tutmuş, qızıl balığından tutmuş, xırda istəli balıqlara qədər. Bu gün mən bizim qızıl balıqdan hazırlayacağam. Demək, abşeron boğçası qat-qat xəmirlə hazırlayacağam. Biraz bu deyək ki, müasir Bakı mətbəxi eləyəcək bu. Yəni ki, amma bu da var, mətbəxdə var, amma bir cürbəcür hazırlanır. Demək, bir də hazırlayacaq qızıl balıqdan, balıqdan, fərqi yoxdan qızıl balıqdan. Əksərən bunlar nərə balığından hazırlanır. Qızıl balıqda, dənizin qızıl balığı da çox bahalı olduğuna görə, yəni qızıl balıqdır, fərqi yoxdur. Bu bizim balıq olmasa da, yəni qızıl balıq, belədir. Biz hazırlayacaq, demək, qızıl balıq küncütlə, qızarması küncütlə, tərəvəzlərlə. Bax, gördüyümüz bu tərəvəzlərdən hazırlayacaq, yəni güzəlcək. Bir də salat eləyəcək. Bu salat, bu xörəyimizin adı hazırlanır Xəzri. Bu abşeron boğçası. Salatımız da hazırlanacaqdır, Xəzər salatı. Yəni bu düzdür, hələ hazırlayırlar cürbəcür, amma bunu mənim xüsusi öz hazırladığım, yəni yeməklərdir. Yəni ki, xüsusi qaydada hazırlanır. Evdə yəqin tez-tez hazırlanır bunlar, hə? Evdə hazırlanmağı yəni ki, hazırlanır, amma daha da tez-tez yox. Düzdür, hərdən mən də göstəriş verirəm, yəni ki, bəzi şeyləri də bəli, mən lazım oluram. Amma ümumiyyətlə bizdə evdə də xörəklər gözəl bişir. Bakı yeməkləridir, ümumiyyətlə Azərbaycanın milli mətbəxinin yeməkləri gözəl bişir. Təşəkkür edirəm, ustam, sizə uğurlar diləyirəm. Çox sağ olun. Və bizim təbii ki, Bakı haqqında, Bakımız haqqında danışacaq irəliyən dəqiqələrdə qonağımız olacaq. Bakı mətbəxindən, Bakı folklorundan. Doğrudan da, bəlkə də Bakıda yaşadığımızdandır ki, bu qədər çox bizə çox zəngin gəlir. Bəlkə də Qarabağda bundan da zəngindir, amma biz Qarabağda yaşamadığımıza görə bu folkloru, bu yeməkləri daha yaxşı bilmirik. Amma bugün Bakıdan qəlbimiz çox doludur. İnşallah irəliyən dəqiqələrdə danışacağıq. Vaxtımız çatmayacaq, qısaca danışacağıq, amma yenə də nələrsə danışmağa çalışacağıq. Hə, gəldik kimin yanına? Gəldik qonağımızla söhbət eləməyə. Əziz tamaşaçılarımız, www.facebook.com/xazar.tv bulanır. Suallarınızı və şərhlərinizi yazıb göndərə bilərsiniz. Biz sizin suallarınızı, şərhlərinizi gözləyirik, təbriklərinizi gözləyirik. Akərim, tez bunu deyim, mən gedirəm ora. Mən bir dənə tez dolmanın bükülməsini də istəyirəm göstərəm, çünki
Bizdə dolmanın bükülməsi biraz fərqlidir. Bükülməsi dediyimdə, yəni onun içərisi biraz fərqlidir. Aha. Olur ki, onu mən biraz göstərim. Bu mənim sosumdur. Sosun hazırlanması üçün kərə yağını əritdim. Ərinmiş kərə yağına pomidor salçası əlavə etdim, onu həll elədim. Daha sonra radoşab əlavə etdim. Doşab olmayanda şəkər tozu əlavə etsən. Deməli, götürdüyü bax kələmi, pörtlənmiş kələm. Kələm qaynar suya salınıb çıxarılıb. Aha. Pörtləndi. Mən əslində bunu Qorenin paraparantında elədim ona. Çox gözəl effekt əldə elədim. Aha. Deməli, ət sadədir. Soğan da ətdir, çəkilmiş formada. Və bura incəliklər nədir? Bunu mənə əslində bibim öyrədi. Mən bax bu gün məhz bütün texnologiya filan, bunlar hamısını, kitablar filan, hamısı qoyuram bir kənara. Məhz köhnə bakıllardan öyrəndiklərimi həll edirəm. Qəndlə. Deməli, içərisində bir dənə qənd qoydum. Bunu mən bibimlə öyrənmişəm, ona görə təşəkkür. Bir dənə sarı alça, bir dənə də şabalıt. Və bunu qəşəng bir hissə bağlayırıq. Bəlkə hissə qalır bu yanda, digər hissəsindən bağlayırıq. Və qəşəng bunu dolma formasında bükdük. Bu da belə. Birbaşa gedir qazanın içərisində. Qazanı da altdan onun özəyi filan nəyi varsa, xırda kələmin zadı, hamısını onu doğrayır, düzürür o kələmin altına ki, o dolmaları yandırmasın. Şabalıtla işitmişdim. Daha doğrusu işitmişəm da çoxdan olub. Kələm dolması bilir, sevmirəm. Alçayla işitmişdim, ağa kərim usta, qənd. Qənd mütləqdir, çünki bu şirin dolmadır. Onun içərisində də bir dadlanma olmalıdır. Özdə məxsus və bir dənə şabalıt, ona görə də mən orada qənd qoydum. Əla, üzərində də həmin o qatqını verib bişməyə qoyacaqsın, eləmi? Və o, hə, sosu əlavə edəcəm onun üstünə. Yağ əlavə olunur, yağ heyva, oradadır. Aha. Heyva qoyacam, yağ artıq var orada. Heyva, heyvanı qəşən doğruyuruq, belə üç bucaq formada. Üzərinə yığırıq. Üzərinə yığırıq, mütləq, üzərinə yığırıq. Və vam otda qoydum, bəsdir. Hə, biraz az otda qoyacağam pişməsinə. Deməli, əlavə yenə şabalıt qoyuram üzərinə. Çünki şabalıtlı olanda daha gözəl olur. Və sosu onun üzərinə əlavə etməmişdən əvvəl ora abqora dökürəm. Turşa şirin olacaq, hə bu? Bəli, turşa şirin olur. Çox belə baməzə dadı olur, çox gözəl dadı olur. Və həmin bax bu sosu birbaşa yeməyimizə. Çox az miqdarda ora qaynanmış isti su. Bir dənə üzərinə qab. Yarpaq dolmasında olan kimi, hə? Aha, bəli. Aha. Və bunun üzərinə qəşən qəmbər daş qoyursan, o bizdə yoxdur. Qəmbər daş niyə? Onu sıxır, çox gözəl formada bişirir. Hə, bu da getdi birbaşa sobanın üzərinə və az odda yavaş-yavaş bişir. Tam bişdikdən sonra mən ora xırda doğranmış göyətə əlavə edəcəm üzərinə servis zamanı. Keşin şüyük. Bəli. Aha, hər şeyi eləmişsiniz, bəs qəmbər daşı niyə gətirmədiniz ki? Hə, bax o yaddan çıxdı əslində. Təşəkkür edirəm ustam. Orucusa siz nəyə başlayın? Ay Allah, mən dincə çatdıracam. Həm qonağımızla danışaq, həm də sizin bişirdiklərinizi göstərək. Nə var orada? Səsin problem yoxdur, yəni ki qoxu hazırlayıram, mən qatıqa xəmir deyəm. Balığımızı kənarları nədir, yağdır onun? Yumurta vurmuşam ki, yaxşı yapışsın, yəni ki, açılmasın da. Orada nə var, balıqdır? Bəli, balıqdır, duzdur, istiyotdur, biraz da vurmuşam. Pul biber var içində. Hə, pul biber vurmuşam, hə. Bir də ki, biraz yağ vurmuşam ki, bu marinovat olunur da. Aha, onu qoyuruq onun içərisində və bağlayırıq boxça şəklində. Boxça şəklində. Üzərinə yumurta çəkəcəyik mi sobaya verəndə? Üstünə olar, olar. Çəkəcəyik, var, elə bir şey var. Neçə dərəcədə bişəcək? 200 dərəcə, 180-200 dərəcə. 180-200 dərəcədə bişəcək və hazırdır. Çox gözəldir bu. Mən artıq doğranı da hazırlayıram. Hazırlanması da. Təşəkkür edirəm orucusan və keçirəm. Aha, indi ağa kərmusa deyir, mən doğğa hazırlayıram. Abala, imkan verin, bir-iki kəlmə söhbət edək qonağımızla. Deməli, doğğanın hazırlanması qatıq əlavə elədim. Bura çox su əlavə eləmirik. Deməli, 1 litr qatığa 1 xörək qaşığı buğda unu, 1 ədəd yumurtanın sarısı, 1 xörək qaşığı da yumru düyü. Əlavə eləyim, onu bax belə qəşəng açırıq, içərisində düyün qalmasın. Və üzərinə qaynanmış isti su əlavə edirəm, təxminən 1 litr. 1 litr də çox olacaq. İsti su, hə, qaynar su. Aha. Çürümə verməz ki? Yox, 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 heç bir çürümə falan yoxdur burada.
bitti. Bu kadar bəsdi. Və göğərtləri xırda-xırda doğramışam. Sonra əlavə edəcəm. Noxudum da hazır. Xırda küftələri də bişirmişəm. Onlar da sağdır. Deməli, küftələri qaynatmışıq hazırdır. Noxud bişib hazırdır. Bəli. Göğərtlərdən nə var içərisində? Keşniş, dağ keşnişi, şüyüd, şomu və nanə. Və ətin işgənəsindən atmıram. Ondan çünki ən sona yaxın. Elə bir içində soğan da var onun. Soğan da var içərisində xırda-xırda. Əti öz bişirəndə soğanı işgənəyə verir. Xırda doğranmış. Deməli, bu işgənədən də oraya əlavə edəcəm, amma çox az miqdarda. Sadəcə oradan dadı gəlsin deyə. Soğanla elə əlavə edəcəksiniz, süzəcəksiniz? Yox, süzəcəm. Təbii ki, süzəcəm. Aha. Təşəkkür edirəm. Siz davam edirsiniz. Biz isə gəlirik qonağımızla Bakı mətbəxi haqqında, Bakı folkloru haqqında, ümumiyyətlə Bakımız haqqında danışmağa bizim qonağımız kimdir? Təbii ki, bizim sevimlimiz olan İlhamə xanımdır. Xoş gəlmişsiniz İlhamə xanım. Çox sağ olun. Necəsiniz? Sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm. Yəqin ki, Bakı haqqında danışmaq nə qədər asan görünsə də bizə, bir o qədər məsuliyyət tələb elədiyindən o qədər də çətindir. Bakıdan nə danışmaq olar? Neçə yaşında ümumiyyətlə Bakıdasınız? Bakıda mı doğulmuşsunuz? Mənim bütün ailəm, nəslim, bir neçə əsrlərdir ki, biz burada yaşayırıq. Yəni, Karinoy Bakılı deyirlər onlardan. Yox, fərq etməz, azərbaycanlıyıq. Mən bugün burada gələndə belə bir şey başıma gəldi ki, yəni ağlıma gəldi ki, Bakının mətbəxinə aid bir verilişlə tükənmir. Burada həm Bakının demək, ət xörəklərinə bir gün həsr eləmək olar, həm xəmir xörəklərinə, şirniyyatlarına, yəni silsilə verilişlər hazırlamaq olar Bakı haqqında. Bakı bir neçə əsr paytaxt olmuşdu. Hələ 10-cu əsrdən Şirvanşahlar dövlətinin paytaxtı olmuşdu və paytaxt olması, mərkəz olması burada mədəniyyətlərin qovuşmasına səbəb olmuşdu. Yəni, elm, sənət, ticarət mərkəzi olması, burada müxtəlif miqrasiyaların olması Bakının maddi mədəniyyətini zənginləşdirmişdi. Eyni zamanda ərazinin coğrafiyası, yəni dəniz sərhədlərinin olması, Afşeron yarımadasında yerləşməsi, əhalinin peşə məşğuliyyəti, yəni burada Bakıda sənətkarlıqla, tarixən ticarətlə məşğul oldular mərkəzdə. Amma ətraf bölgələrdə, Bakı kəndlərində bağçılıq, bostançılıq, gülçülük kimi sahələrin olması, bütün bunlar Bakı mətbəxinə fəal təsir göstərən amillər idi. Və Bakının 19-cu əsrdən xüsusilə də mədəniyyətində çox fərqli bir dəyişikliklər oldu ki, burada neft fontanlarının vurması buraya əhali miqrasiyasına, əhali axınına səbəb oldu. Və ətraf yerlərdən, yəni bölgələrdən, xüsusilə də cənubdan, İran-Azərbaycanından bura gəlmələr Bakının tamamilə köklü dəyişdirmişdi buranın demoqrafik vəziyyətini. Və bu da biz onun mətbəxində izləyirik. Bayaq ustamız qeyd elədi, əksər bölgələrin mətbəxinin nümunələri məhz Bakı mətbəxində cəmlənmişdi. Məsələn, Bakının biz indi ət xörəklərindən danışırıq, kebablardır, dolmalardır, plovlardır. Bunlar əksər yerlərdə, bölgələrdə var. Amma Bakıda özünə məxsusdur. Fərqli, təbii ki, elə dolmadan gördük içərisində qənd qoyulmadı, amma fərqli bir şeydir. Bəli, o kələm dolmasını tarixən, məsələn, mən lap uşaqlıqdan görmüşəm, doşaqla hazırlanardı. Aha. Onun qənd o qədər də istifadə olunmurdu, doşaqla və ona tamat deyil, sarkök vurardılar, zəfəran vurardılar. Ümumiyyətlə, yarpaq dolmasına müqəşşər əzib qatardılar onun içindən. Belə yarıya bölünmüş noxuddur, onu həvəkdəstədə. Para noxud, o bir başqa bir tamdır. Ümumiyyətlə, ət xörəklərinə, çəkilmiş ətlərə çox qatıblar. Və Bakının əsas xüsusiyyəti, Bakı mətbəxinin xüsusiyyəti odur ki, orada ədviyyatların bol olması. Zəfəranın çox işlənilməsi, məsələn, elə kələm dolmasının özünə də zəfəran vurulardı. Sarıköyük, darçın, zəncəfil, istiot, bax bu kimi ədviyyatlardan, abqoradan çox istifadə olunurdu. Bu, Bakının özəl xüsusiyyətləridir. Bir də deyilsin, ümumiyyətlə, Bakı mətbəxində daha çox turşa şirin yeməklər daha üstünlük çox üstünlük təşkil edir. Turşa şirin yeməklər, xəmir xörəkləri üstünlük təşkil edir. Yəni, bu da ərazinin coğrafiyası istənilən halda təsir eləyir, amma Bakıda daha çox əhali miqrasiyaları, burada mədəniyyətlərin akulturasiyası prosesi gedirdi, mədəni difuziyası ki, bunlar hamısı özünü
göstərirdim. Əsasən, ət xörəklərindən qoyun əti, quş ətlərindən istifadə olunurdu, qismən mal əti, balıq yeməklərindən istifadə, balıq ətindən istifadə olunurdu. Amma bir şey də qeyd edim ki, keçmişdə mal ətindən çox istifadə olunmurdu. Və belə əhali belə hesab edirdi ki, bədənə soyuqluq gətirə bilər, yəni xəstəliklər ola bilər. Və nərə balığından da yilməzdi. Bakının əsasən xristiyan əhalisi kürü və nərə balığını yeyirdilər. Yəni müsəlmanlar bunu qəbul etmirdilər və sonradan mətbəxə daxil oldu. Aha. Ümumiyyətlə bir adətən mətbəxə belə deyək, hardasa barmaq arası baxılırdı, amma bir dövlət haqqında, tarix haqqında məlumat bilmək istəyirsə, birinci onun mətbəxinə baxmaq lazımdır. Bəli. Mətbəxi nə qədər zəngindirsə, onun tarixi o qədər zəngindir. Amma indi qısa bir aramız var, yəni bir reklamlara ayrılacaq. Reklamlardan sonra Azərbaycan mətbəxinin zənginliyindən və bu mədəniyyətin təsir elədiyi zənginliyindən danışacaq. İndi isə reklamlar. Oruc usta, bu nədir? Bundan da danışaq zəhmət olmasa. Balıq üzərindəki nədir? Oruc usta. Oruc usta. Bəli, bəli. Ay, oruc usta. Bəli, Səma xanım. Oruc usta, fikri necə öz işindədirsə? Hə, Səma xanım, mən biraz işə qapılıram, hə, belə bir söz. Vallahi, adətən yəni bir söz deyəndə ikinci dəfə təkrarlayanda, yəni qarşındakı eşitməyəndə səni fikirli olanı deyirlər aşiq olmusan. Amma o keçib məndən. Yox, aşiq olmağın vaxtı zamanı yoxdur. Bu yaşda da aşiq ola bilərsiniz. Bir də qırğın saldıram. İkinci bahar ola bilər. İkinci bahar ola bilər. Ya, Səma xanım, keçib işi. Oruc usta, eşidək nə idi hazırladınız? Səma xanım, biz nəsildə elə şey olmur, ikinci bahar olmur. Bizdə sadiqlikdir, sadiqlik. Nə gözəl. Usta, hazırladığınız nədir orada? Biz burada, demək, hazırlayacaq nə? Biz hazırlayacaq bunu. Burada indi boxçamızı, abşeron boxçasını qoyduq sobaya. Pişir, aha. Sobaya qoymuşuq, pişirik 180 dərəcədə. İndi biz hazırlaşırıq bizim bu balığımız, qızıl balığımızın, demək, küncütlə qızıl balığı tərəvəzlərlə bir yerdə. İndi tərəvəzləri də hazırlayıram. Bunları Allahın köməyi ilə bir yerdə qoyacağam sobaya. Sobaya qoyacağam bunları bir yerdə ki, onlar bir vaxta bişsinlər. Hamısı bir vaxta bişəcəklər. Bunların ölçüsü, bitişi var. Yəni ki, bunları mən bir dənə qaba qoyacağım, düzün istotunu vurum sonra. Aa, Kərim usta, sizdə artıq deyəsən doğğa hazırdır, elə mi? Necə, necə? Doğğanız deyəsən artıq hazırdır. Doğğa artıq hazırdır, mən doğğanı birbaşa gətirirəm ora. Aha, artıq servis eləyirik. Bəli, doğğa hazır, yanında küftəsi, içərisində noxudu. Aha. Və mən burada yavaş-yavaş sincanı da hazırlayıram. Hı-hı. Sincanı hazırlaması üçün qırmızı soğanı ət maşından keçirtdim. Onu ilk öncə yağsız bir balaca tam olaraq qurutdum. Daha sonra üzərinə ərinmiş kərəyağı əlavə elədim. Və burada. Aha. Sincan bu yanda, məndədir. Hə. Və onun üzərindən qoz ləpəsini əlavə elədim. Qəşəng onu ikisini birlikdə qovururam. Daha sonra ora əlavə edirəm. Bu nə idi? Turşu sosu. Yavalı turşusu, alça turşusu, nar turşusu. Qarışdırmışsınız hamısını? Yox, hansını istəsəz də yəni. Aha. Əlavə edirsiniz. Bunu həll edirik. Gördük, yaxşı həll olmur. Yəni, gördük deyəndə ki, onsuz da o yaxşı həll olmayacaq. O zaman, bayaq dediyim o işgənə var idi ya. Amma aha, bu dəfə onu soğanlı şəkildə oraya əlavə edəcəm. Biraz əlavə edirəm onun üzərinə. Və bunu, bax, belə yaxşıca həll edirəm. Burada da nalı qoymuşam, yavaş-yavaş qızır. Yavaş-yavaş qızır deyəndə ki, o dağ isti olmalıdır. Və bu tam həll olduqdan sonra, artıq qaynara düşdüyü zaman mən bunun içərisinə isti, dağ olmuş nalı haradasa 4 dəfə bunun içində salıb çıxardacaq. Rəngini dəyişdirib aktiv dəmir əmələ gətirmək üçün. Və daha sonra da bunun içərisində ayrıca bişmiş küftələrdən, xırda küftələrdən əlavə edəcəm. Beləliklə olacaq hazır. Aha, təşəkkür edirəm ustam, çox sağ olun. Və biz təbii ki, söhbətimizi davam etdirik Bakı haqqında, Bakımız haqqında. Bakı küləklər şəhəridir. Elə bugün də küləyimiz var. Amma elə bil ki, iqlim biraz isinməyə doğru gedir. Əvvəllər daha çox külək olurdu və bəlkə də ona görə idi ki, Bakıda daha çox xəmir yeməkləri yeyirdilər, daha isti olsun deyə. Ümumiyyətlə, Bakılılar xəmir xörəklərini çox sevirlər.
Bakı mətbəxindən danışanda düşbərə kutabdan, xəşir, xəmraşı, xəngəldən danışmamaq mümkün deyil. Mən bir şey dedim ki, məsələn, bölgələrdə xəngəl deyilir, amma bakılılar xəngəl. Xəngəl deyilər, bəli. Deyilər. Yəni, bu xörəklər hər bir, həm gündəlik yeyilirdi, həm də mərasim yeməkləri idi. Məsələn, xəşil hər dəfə qış gələndə, ilk qar yağanda mütləq qara ondan xəşil çalınardı. Bu bir ənənə idi. Ümumiyyətlə, bir çox, məsələn, xəmiraşı yeməyi var ki, bu da mərasim yeməyidir. Tam yas mərasimlərində qırxı bağlamaq üçün Allah haşı deyirdilər ona, onu mütləq eləyib qadınlar arasında verilirdi ehsan kimi. Ümumiyyətlə, qışa azuqə tədarükündə də məhz xəmir xörəkləri mühüm yer tuturdu ki, yaydan xəmirlər kəsilirdi. Ərişdə qurudurdular. Ərişdə qurudurdular. Ərişdədən əlavə xingal da onlar kiçik bir xingalı biraz böyük böyük kəsilirlər, amma kiçik dördkünc kəsilirdi. Buna demək həm kiçik xingal deyirdilər, həm də ki bəzi bölgələrdə şündələk də deyirlər. Nə deyirlər? Şündələk. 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 Aha. Belə bir adı da vardı ki, bunu da qışa həm qışa saxlayırlar, həm də ümumiyyətlə yayda yeyilirdi. Ümumiyyətlə, Bakıda olan kutablar, məsələn, bölgələrdəki hər yerdə ət kutabı, göy kutabı, balqabaq kutabı var. Amma bakılılar daha çox sevirlər içalat kutabı, qarın qursaq, yelim kutabı daha çox bişirilir. Ki bu Bakının... Yelim nədir? Yelim malın döş ətindən, yəni ağ ətindən o kəsilən zaman çox ləzzətli bir kutabdır. Ondan hazırlanır. Mən başqa yerlərdə bəlkə də var, yəni Bakıda olduğu qədər, Bakıda sevilən qədər o yelim kutabını görməmişəm. Bir cədək sözünüzü kəsəcəm. Ağa Kərim usta, niyə o kutabdan birini hazırlamamışsınız? Necə? Bunların hamısı fikir özlərində deyir. Nə kutabı? Yox, səsiniz bura gəlmir ona görə. Yelim kutabı. Yelim kutabı? Yelimin kutabı bizdə Bakı mətbəxində. Aha, o da yeni bir şeydir. Yəni, nəhayət ki, Ağa Kərim usta. Yox, yelimin kutabı eşitmişəm. Sadəcə olaraq Bakı mətbəxində yelim kutabı nə? Sırf Bakı. Qarın kutabı hə, olub. Bakı mətbəxinə aiddir yelim Sırf kutabı. Sırf yelim kutabı yox, mən açığı heç o eşitməmişəm. Yəni, Bakının 41 kəndindən, indi hal-hazırda 41-dir yəni ki, 41 kəndindən haradasa bir 35 ilə əlaqəm var, amma indiyə nə qədər... Bu əlaqəniz yelim... olmayan 6 kənddən birindədir. Yelim kutabını orada görməmişəm. Həmişə bu bişirilibdir. Yəni, başqa, ümumiyyətlə, Bakılıların evinə qonaq gələndə birinci bişirdikləri yemək ən əziz qonağa fincan plov olub. Aha. Bax, ustamız necə hazırlayırsa, onu mən gördüyüm kimi, qədimdə məsələn, hər evdə qazan olurdu, mis qazan. Xüsusi fincan qazanları olurdu ki, həm də ki, onun mis kəfkir, bundan əlavə nal və mıx atırdılar onun içinə ki, xüsusi o... Rəng fincanın əsas xüsusiyyəti o idi ki, qara rəngi olsun. Və həm bunu rizə küftələrlə, xırda küftələrlə hazırlayırdılar, həm də ki, əsasən fincan quş ətindən hazırlanırdı. Çöl quşlarından, kəklik, qırqovuq, yəni bu cürlə hazırlanırdı və ən əziz qonağa təqdim olunurdu. Ərduman küftəsi Bakı mətbəxində var idi. Çox dadlı və çox fərqli bir yeməkdir. Yəni, hamımız, məncə bilirik, çəkilmiş ətli tənzifin üzərinə. O vaxtlar ət maşını olmazdı, döyürdülər, əti döyürdülər və içərisinə cücə qoyurdular, cücənin də içərisinə yumurta, onu bişirirdilər. Cücənin içərisində bildirçin içərisində yumurta qoyulurdu. Bu şəkildə bişirdi. Çox gözəldir həqiqətən. İlhamə xan, bax, bir də bizim içəri şəhərimiz var. Daha fərqli, daha özəl nə yeməkləri var idi onların? Sırf onlara məxsus. İçəri şəhər, ümumiyyətlə şəhər mədəniyyəti və kənd mədəniyyətinin bunların fərqli xüsusiyyətləri var. Yəni, şəhərdə qadınlar çöl tarla işləri ilə məşğul olmurlar və əsasən də evdarlıqla, mətbəxə bağlanırlar. Ona görə də onların hazırladıqları yeməklər, kulinariya məhz fərqlidir, daha incə, daha zövqlüdür ki, mən içəri şəhərdən yeməklərlə, yeməklər biz danışırıq, amma şirniyyatları mən demək istəyirəm ki, bu şirniyyatlar özəl şirniyyatlarıdır. Yəni, şəkər bura, paxlava, şəkər çörəyi, tez-tez hazırlanır, süt çörəyi Bakıda hazırlanıbdır.
Və bunlar hər biri bayramlarda ən çox bişirilirdi ki, məsələn, Bakı qurabiyəsi, bu İçəri şəhərin bir məxsusi şirniyyatıdır. Düzdür, qurabiyə başqa yerlərdə də var, məsələn, Təbrizdə də var, Təbrizin məşhur qurabiyəsi var. Bakı qurabiyəsi də özünə məxsus idi. Məsələn, Novruz bayramında qadınlar yığışardılar, hər gün birinin evinə biri üçün şirniyyat hazırlayardı. Mən uşaqlıq xatirələrimdən qalıb ki, məhəllələrdə, məsələn, hərəsi bir şeylə ixtisaslaşırdı. Məsələn, biri şəkərburanın naxışlamağı ilə, yalnız onu bilirdi. Biri bükməyi yaxşı bilirdi, biri xəmirini. Biri ancaq doldurmağı yaxşı bilirdi. Və çox maraqlıdır, üzr istəyirəm, sözünüzü də kəsirəm. Əvvəllər qonşular bir yerdə yığışıb onu eləyirdilər. Qarşılıqlı yardım nəticəsində. Bizim uşaqlığımızda da bəli elə idi. Qonşular yığışırdılar bir yeri, bir də gördüm, bir axşam çıxdı ancaq şəkər buralar. Bir axşam ancaq paxlavaları bişirdilər və bölüşürdülər, bölüşmək var idi. Və nə gözəldir ki, doğrudan o var idi. Bugün isə hər öz evində heç çox vaxtı hazırlamırlar da, gedirlər, sifariş verirlər, mağazadan alırlar. 10-15 dənə süfrəmdə oldu, bəs idi. Yox, keçmişdə qarşılıqlı yardım, orada iməciklər olurdu, danışmaq, gülmək, şeir deyirdilər. Yəni, çox maraqlı olurdu o Novruz şirniyyatlarının hazırlanması. Və hər məhəllədə bəzən birinin olurdu ki, kürələrdə bişirdi də onlar, ya təndirdə, ya kürədə. Yığışırdılar, hər gün birinin, biri üçün həmin o yerdə, o kürədə bişirirdilər. Və yaxud da elə məhəllələr var idi ki, orada olmurdu belə, yəni yanacaq, belə bişirmə yerləri, texnologiyalar. Onlar gedirdilər çörəkçidə hər məhəllənin öz növbəsi var idi ki, gedirdilər çörəkçidə bişirirdilər. Sonralar 20-ci əsrdə bujinkalar yarandı ki, məhz bujinkada paxlava bişirirdilər, müxtəlif cür şirniyyatlar hazırlanırdı. Və ümumiyyətlə, yeməklər o dövrdə qaz, indiki kimi qaz yox idi. Ocaqda bişərdi daha çox. Ocaqdan çox maşınkalarda, ağ nöyütlə işləyən maşınkada. Və mis qazanlarda bişirdi o zamanlar. Mis qazanlarda tez-tez qalaylanırdı ki, insan orqanizmdə daha çox mis ötürməsin, yəni lazımı qədər. Bugün məsələ nəyə keçmişik? Dəmir qazanlara keçmişik. Amma mis qazanlarda bişən yeməklər daha dadlı olurdu və daha orqanizmə xeyirli olurdu. Yəqin ki, çox az bir müddətə mən inanıram ki, artıq ümumiyyətlə belə deyək, evlərdə daha çox mis qazanlara rast gəlinir. Bu bir, belə deyək, bir məqam oldu ki, dəmir qazanlara keçdilər, avropalaşdılar. Amma indi yenidən öz milli mənəvi dəyərlərimizi həqiqətən də qaydırıq və əslində araşdırmalar göstərir ki, doğrudan da bizim milli mənəvi dəyərlərimiz, o adətlərimiz həqiqətən də hər birində özün özəlliyi var, xeyri var. Nələrlənsə, belə deyək, xeyrini bizə göstərmiş olur. Bu saxsı qablardan danışmaq istəyirəm. Orada da bizim saxsı qabımız var. Saxsı qablarda piti bişirdi Şəkidə. Amma Bakıda elə yeməklər vardımı o saxsı qablarda? Çünki onların da özəlliyi var. Bəli, saxsı qablar Bakı mətbəxində geniş yer almışdı. Yəni, burada müxtəlif xörəklər, ət xörəkləri bişirilirdi. Və hətta saxsı qablardan əlavə bir də balqabaq qurudurdular. Onun içində müəyyən bir quru şeylər saxlayırdılar, quru qidalar saxlayırdılar. Qab kimi yəni? Qab kimi, bəli, mən görmüşəm bunları uşaqlıq xatirələrindən. Saxsı qablarda bozbaş bişirilirdi. O vaxtlar bozbaşa kartof atmırdılar, heyvə atırdılar. Kartof sonralar mətbəxə daxil olmuşdu. Saxsı küplərdə ət saxlayırdılar, mən biləsi. Yerin altında küplərdə, bəli. Soyuducu kimi istifadə edirdilər. Nə deyilə, zirzəmilərdə və yaxud da kimin həyat evi var idisə, orada torpağı qazıb, o saxsı qabının içərisində ət saxlayırdılar. Ümumiyyətlə, əti qovurmanı yayda qoçu kəsirdilər, yağda qovurub, həmin o küplərə doldururdular və qarınla, qoyun qarını ilə o küpün ağzını bağlayırdılar. Zirzəmisi olan zirzəmdə saxlayırdı və yaxud da həyətlərdə, Bakıda, içərişlərdə quyular var idi. Həmin o quyulara salladırdılar. Sərin qalmaq üçün saxlayırdılar. Təkcə, demək, ət yox, başqa, məsələn, bitki mənşəli qidalar da qışa saxlanırdı ki, məsələn, pomidoru, göy pomidoru yığırdılar həmin o küplərə, kəpək yığırdılar arasına, bir lay pomidor, bir lay kəpək, bir lay pomidor belə bağlayıb saxlayırdılar. Qışda onu açanda qıpqırmızı pomidor çıxırdı onun içindən. Çox maraqlı içəri şəhərin xüsusiyyətləri var. Baxın, indi çox maraqlısı da ondadır ki, həqiqətən əvvəllər zirzəmlər var idi. İndi zirzəmlər yoxdur. İndi hamı köçür bina evlərinə. Çox gözəldir ki, doğrudan da binalar artıb, gözəl binalar artıb, amma zirzəmlər çıxır sıradan.
İçəri şəhərdə də həyət evləri o idi daha çox və hamısının zirzəmisi var idi. Hətta zirzəmilərdə yaxşı bir ev kimi də istifadə eləmək olurdu, çox böyük olurdu. Düzləmədən də həm də Bakıda məsələn məhəllələri vardı, Sovetskaya, Kubinka, indi artıq onlar sıradan çıxmaq üzrədir. Orada damlarda yatardılar. Damda yorğan döşək, bəli, sərin olsun deyə damda yatardılar. Elə orada da süfrə qururdular. Bir palas sərirdilər. Çox maraqlı meyvə bağları var idi. Bakıda Bakı əyətlərinin əsasən tənəklə, üzüm, meynə ağacları ilə zəngin idi ki, bütün əksər həyətlərin üzərində meynəliklər olurdu. Bakının mətbəxinə ətraf bölgələr də təsir edib ki, məsələn, zirənin pomidoru, qarpızı, höfsanın soğanı, qalanın qoyun cinsi, məşhur qoyun cinsi var idi. Məsələn, bilgəhdə bitən zəfəran demək olar ki, heç yerdə yoxdur. Əncirdi, üzümdür, hamısı. Bəli, o Abşeronun qumsal torpaqlarına çox gözəl yetişir ki, bunlar da mətbəxə təsir göstərirdi. Nə gözəl. Ümumiyyətlə, Bakıdan danışdıqca da oradan sözün içindən söz çıxır. Biz filmlərdən daha çox xatırlayırıq, çünki Sovet dövrünə düşmüşük. İçəri şəhərdə, məsələn, o gəlay müştəri bazarları, özəl bazarları olurdu, həm də şəhərin içərisində olurdu. Çox maraqlı bazarları olurdu onların. Düzdür, qaynar bazarlar olurdu ki, həmin bazarlar təkcə alış-veriş məkanı deyildi. Orada həm də bir görüş yeri idi. Məsələn, deyirlər ki, yaşlılar deyir ki, məsələn, sual verən hara girsin, deyir, bazara. Bazar elə hərəkət mənasında, harasa getmək mənasında idi ki, burada görüşürdülər, əhvallaşırdılar. Bütün dünyada baş verən xəbərləri o zamanlar informasiya, kommunikasiya vasitələri zəif idi, demək olar, yox idi. Bazarda əhvallaşırdılar insanlar. Çox maraqlı bir yer idi bazar. Yəni, burada həm məhsulların fərqlilikləri üzə çıxırdı. Məsələn, Kubinka Quba meydanı var idi ki, burada bir zamanlar 20-ci əsrin 70-80-ci illərində SSRİ məkanında nə istəyirdin? Avropa malları oradan tapmaq olurdu. Kubinka bazarından. Quba meydanı, Kubinkadan deyilirdi. Ki, bu da bir ənənə idi. Bu ənənələr hal-hazırda sıradan çıxıb. Bir də mən mətbəxə keçəcəm, amma sualınızı deyim, daha sonra cavabını alarıq sizdən. Bakı həm də elə bir yer idi ki, Bakıda təkcə azərbaycanlılar yaşamırdı. Bakıda bədnam qonşularımız da yaşayırdı, ruslar daha çox yaşayırdı. Və onların bizim mətbəxə hansısa bir belə deyə, tövbəsi olub-olmayıb, bunu irəliyən dəqiqələrdə sizlə danışacaq, müzakirə edəcək. Çünki özəlliklə rusların çoxluq təşkil elədiyi Bakıda Rus yeməklərindən, Rus belə deyək, ərzaqlarından nəsə var idi, yox idi, bunu irəliyə dəqiqələrdə danışacaq. Amma gəlmiş Ağa Kərim Ustanın yanına, o çörəyin yarısı biz yemişik. Mən nədə o çörəyin yemişik? Səhərdən yad edirdim. O çörəyin yemişikdiniz? Bu çörəyi nə edirəm? Deməli, bunu bütün Bakılıların sevdiyi için daxil mən. Bunu Allah özü rəhmət eləsin, mən rəhmətli nənəmdən öyrənmişəm. Allah rəhmət eləsin. Deməli, cirə duz. Cirəni həmin dəstədə döyürsən, cirəni həmin dəstədə döyürsən, onu duzla qarışdırırsan, təndir çörəyi də bir dənə qəşəng ona batırıb, şirin çayla içirsən. Şirin çayla? Şirin çayla. Onun özəlliyi ondadır, indi birazdan özün yoxlayarsan bir dənə, bir onun dadına baxarsan. Yox, hələ indinin özündə də sevənlər var. Mən baxam cirəyindən çörəyi, cirəyindən duzu qatıb, elə çörəyindən yiyən görmüşəm. Hələ həmişə deyirəm ki, onda nə dad var. Amma şirin çayla onu bambaşqa ləzzət olur. Bir də qəliyə hazırladım orada, Bakı qəliyəsi. Onu da elə mən nənəmdən öyrənmişəm. Qəliyə amma artıq masada da onu necə hazırladıq deyə zəhmət olmasa. Bəli, artıq masada da balqabağın üzərindən su əlavə edirik, onu bişiririk. Bişirdiyimiz müddət ərzində də onu yavaş-yavaş qarışdırırıq. Qarışdırdıqda orada bir balaca əzilmə olur. Bunun heç qorxusu yoxdur, daha da yaxşıdır. Əksinə, deməli, daha sonra soğanı nazi-nazi doğruyuruq, samanvari şəkildə. Onu qəşən qızardırıq. Qızartdığımız müddət ərzində ona zəfəran da əlavə edirik. Zəfəran şirəsi. Biraz rəngini saraltmaq üçün, biraz qırmızıya çalan bir rəng almaq üçün. Deməli, həmin o soğanı da əlavə edirik balqabağın üzərinə və ayrıca bişmiş maş lobiya qatırıq ona. Maş lobiyanı da qatdıq, biraz duz, istiyot, bir balaca kərə yağı, çox az kərə yağı və üzərinə də servis zamanı bu zövqə görə də artıq. Yəni, çoxsu qatır bunu, nar. Nar olmayanda zirinc. Zirinc olmadı, sumaq.
Yəni fərqli. Bax belə. İndi cirənin cirə duzu da var. 5-ci yeməyimiz budur. Bəli. Mənim üçün çünki çox tam başqa, çox sətdi yeməyimiz. Çox sətdi yeməyimiz. Sizin mətbəxtə baxıram, heç nə yoxdur. Mən keçirəm orucusundan yanında. Çünki burada mətbəxtə dişə dəyməli o qədər yeməklər var. Ustam, 30 saniyəmiz var. Sabaha. Bu nədir? Tez deyin. Tez ama, tez. Bu bizim salatımızdır. Pomidor, xiyar, soğan. Bəli, bu soğan. Xəzər salatı. Pomidordur, xiyardır, kahıdır, kırmızı soğandır, pomidor, xiyardır. Zeytun burası. Bir de ona yağla, zeytun yağıdır, nar şarabdır biraz qatacaq. Sos eləyəcək bunun üçün bir balaca. Belə limon suyu çıxacaq, sos qatacaq buna. İngil varı duzlayacaq, duzlamasaq da olar. Və verəcək süt olar. Nuş eləyəcək. Və verəcək süt olar, bəli. Facebookdan şərhlərimiz var mı bizim? Hələ yox. Amma mən fincan haqqında dənə danışım. Deməli, fincan hazırdır. Mən bunun içərisində artıq nalı götürürəm. Rəngi qaraldı, çox gözəl. Əsl fincanın rəngi. Necə lazımdırsa. Mən artıq bunu servisinə də hazırlaşıram. Bir boş qab götürdüm. Bunu servis zamanı, bunu düyünlə də servis etmək olar. Və bunu servis etmək olar sadə təndir çörəyinə. Bunu qəşən servis etmək olar lavaşla. Amma ən ləzzətlisi, şəxsən mənim çox xoşuma gəlir, bunu qazmaqla yiyəndə. Qazmaqla fincanın dadı bambaşqa olur. Çox gözəl qazmaq olanda. Sən bunu yiyirsən, qazmağı yiyib qarışdırarsan. Nöşün yoxdur. Əsr fincanın qaralığında necə lazımdırsa. Fincanınıza sözüm yoxdur, ağa kərmısı. Doğrudan çox qəşəndir. Nuş olsun. Və mən amma dolmaya... ki, amma və lakin. mən dolmaya da keçmək istəyirəm. Hazır dolma deyil hazır. Dolma. Bəli, dolma da hazır. Dolmanı da servis edək. Xala oğlu gəlsən. Verəcəksin. Gəl, bunu da bir servis edək. Akər Musa, icazənizlə mən bizim bilirsiniz ki, ümumiyyətlə, özəlliklə əskərlikdə olan tamaşaçılarımız çoxdur, əskər tamaşaçılarımız çoxdur. Bütün əskərləri salamlayıram və hər birinə can sağlığı diləyirəm. Sağ salamat inşallah getdikləri kimi sağ salamat da qayıtsınlar və bugün bizim bir tamaşaçımız Cəsarət bəyin doğum günüdür. Əskərlikdə daha hazırda 19 yaşı tamam olur. Cəsarət, sizi təbrik edirik. Yaxınlarınız adından və öz adımızdan təbrik edirik. Bütün Uş Olsun kollektivi adından təbrik edirik. İnşallah sağ salamat qayıdasınız evinizə. Vətənin keşiyində bizləri qoruyursunuz, analarınızı, bacılarınızı qoruyursunuz. Təşəkkür edirik sizə və uzun ömür arzulayırıq, can sağlığı arzulayırıq sizə. İnşallah buradan Nuş Olsundan sizin qayıdışınızı təbrik edək, xeyir işlərinizi təbrik edək. Bir daha təbrik edirəm sizi və bütün əskərlərimizə də salam göndərəm. Akər Musta. Aha, bu dəqiqə. Doğğadan danışın. Deməli, bu da hazır və Bakı mətbəxində çox istifadə olunan abqora. Abqoranı mən çox zaman səhərlər istifadə edirəm. Çox zaman, daima niyə? Olmur. Niyə? Ac qarına? Ac qarına, hə, içirəm mən onu. Bir qaşıq, çünki... Reseptini bizə deyən zəhmət olmasa, siz elə belə şey içməzsiniz. Yəqin pilləri əritmək üçün içirsiniz. Yo, sadəcə olaraq orqanizmdəki o əlavə toksinləri rədd etmək üçün və gündəlik, belə deyək, qan təzyiqini normada saxlamaq üçün. Nə qədər suya, nə qədər nə qatıb içirsiniz? Yo, heç bir suya qatmıram. Bir qaşıq içirəm ondan, bitdi. Onunla da ac qarına ilk qəbul elədiyiniz o mu olur, yoxsa sudan sonra? Yo, ac qarına mən onu qəbul edirəm. Hı-hı. Yəni, heç onun fərqi yoxdur. Səhər saat 5-6 radələrdə. Mən qoyum bura. Yo, lap 5-6-da da yoxdur. Axı bir dəqiqə, sizin axı ilk qəbul elədiyiniz qıda... Yox, mən dedim axı, daima yox. Ha. Yəni, çox vaxt olur ki, ondan qəbul edirəm. Məsələn, neçə gündən bir? Nə olur, həftədə bir dəfə, iki dəfə olur. Aha, təşəkkür edir. Adətən, çünki ağa kərmüsü sərballa şərbət edib içmiş olur. Bakı mətbəxindən danışdıq. Mən çox maraqlı bir məlumat oxudum dünənləri. Deməli, sən demə, 32 kənd deyirlər ha, əslində. Düz 32 kənd, sonradan dedilər ki, orada bir şurabat da artıldı, 33. Amma əslində 1813-cü ilə qədər 37 kənd siyahıda sayılıb və ondan sonra 40 kəndə qalxıb 1850-ci ildə. Hal-hazırda isə 41 kənddir. Hal-hazırda 41 kənddir və bu kəndlərin də hər birinin özünə məxsus özəllikləri var yemək hazırlanma texnologiyası ilə. Yəni, buradakı mehribançılıq da əslində nədən irəli gəlir? Bayaq da xanım dedi.
burada misal üçün şəkərbura hazırlayırlar. Çox təəssüf ki, indi artıq o qalmayıb, o adətlər. İndi kimsə şəkərbura hazırlandı, qapını pəncərəni bağlayır ki, iyi qonşuya getməsin. Birdən qonşuya durub gələr ki, şəkərburada mənə də ver. Da, sən də bizi simic elədin, qoydun olur da, hakarımızda. Amma əvvəldən necə idi? Biri yuxayanı götürərdi, biri, yəni mənim gözümün qabağına gələnlər, o uşaqlıq dövrü. Biri yuxayanından, biri maqqaşından, biri o ləyənindən, tasından gətirərdi və birlikdə hamı bir yerdə şəkərburanı da, paxlavanı da bişirib hazırlayardılar. Və Bakıda qalan adətlər nədir? Onlar indiyənə qədər də qalıb, indiyənə qədər də mən onu görürəm. Bir də görürsən deyirlər ki, 6-cı gün hamını qonaq edirəm Gürzəyə. Bazar günü hamını, yox, bazar günü yox, 6-cı gün adətən qonaq edirlər Xaşa. Çünki bazar günü Xəngəl eləmirlər. Bazar günü Xaşa qonaq etmək. Xəngələ qonaq edərlər, amma Xəngələ axşamlar çox vaxtı qonaq edirlər. Axşam deyəndə axşama yaxın. Aha. Amma çox adam düzdür. Bəziləri də var, səhərlər gedirlər Xəngələ, Gürzəyə. Mən daim onu görmüşəm, necə? Axşama yaxın, bir halısı 6-7, işdən gələn vaxtlar, xəngəli yeyirsən, rahat bir oturub, dincəlirsən, hələ bir samovar çayı yanında, klarnet ifası da gəlirsə. Bax, burdur, tamamlarım tamamlanır. Bitti bəs elədi, hakarmısa, çünki klarnet səsi gələndə o gedir orada rəqs eləyir yaxşıca. Və biz söhbətimizi davam etdirir İlhamı xanım. İlhamı xanım, necə oldu? Yəni, Rus mətbəxin Azərbaycan mətbəxinə təsir oldu mu? Əlbəttə ki. Ya bizim mətbəxin onlara təsir oldu. Təsirlər qarşılıqlı olur. Amma yerli əhalinin təsiri daha çoxdur, nəinki gəlmələr, çünki onlar sayca daha az idilər. Rus mətbəxindən bakılılar götürmüşdülər. Ümumiyyətlə azərbaycanlılar borş, kotlet, piroşki, müxtəlif salatlar, xüsusilə də paytaxt salatı geniş yayılmışdı. Yəni bu kimi bir sıra yeməklər götürmüşdülər belə. Öz ənənəviliyini Bakı həmişə saxlayırdı. Məsələn, çörəklər biz indi usta qoyubdur. Bu çox məşhur idi bu cürünə çörək yemək. Və çörəklərdən danışarkən Bakıda dağlı çörəyindən danışmamaq mümkün deyil. Ağa Kərim usta, dağlı məhəlləsindən gəlirsiniz, amma dağlı çörəyi gətirmirsiniz. Mən də o çörəyi görən kimi dedim ki, öz məhəllənizdən almışsınız. Dağlı çörəyi istisli yeyiləcək çörəkdir. Götürürdünüz. Onu hazırlandısa, gətirsəm, mən 9-dan bu yana qalırsa çörəyi burada. Heç nə, götürürdünüz, səhər yeməyini gələrdik ki burada. Yəni onun istisi də, istisi daha yaxşı olur. Özə səhər yeyəndə bambaşqa ləzzət verir. Dağlı çörəyin üzərində o bəzi o qəşən çörək otundan səpəndə də çox əla ləzzətli dad verir. Və bundan başqa da hazırlanan mənim yadıma gələn, yəni bizdə həmişə nənəm bişirərdi onu, evdə çörək bişirərdi özü. O həmin bişən çörəyin də texnologiyası biraz başqa idi. Yadına gəlir bir zamanlar deyirdim, xəmiri mayasız batatla hazırlayırlar. Bəli, bəli, bəli. Hə. Bax, onu hər zaman saxlayardı, köhnə xəmirdən biraz saxlayardı. Təzə, hə, təzə xəmiri yoğuranda ondan qatardı ona. Bəli, bəli. Çox qəşəng də gəlirdi və bişəndə onun ətri həqiqətən də bütün məhəlləni bürüyürdü, o ətir, o dad. Mənim indiyənəcə o ətir də yadımdadır, dad da yadımdadır. Amma o çörəyi əvəz edən indi heç bir çörək yoxdur, təəssüf ki. Çörəklərimizin danışmışkən, dağlı çörəyi, təndir çörəyi deyirik de, zavod çörəyi sonradan artıq belə deyək, yayılmağa başladı, geniş yayılmağa başladı. Başqa çörək növləri var idi mi? Ümumiyyətlə, Bakıda çörəkçilik hələ 20-ci əsrdən, hətta 19-cu əsrdən peşə əhəmiyyəti daşıyırdı. Yəni, çörəkçi xanalar fəaliyyət göstərirdi, şatırçılıq peşəsi var idi ki, onlar xüsusən də bunu kişilər məşğul olurdular çörək bişirməklə. Səngək xanalar var idi, səngək çörəkləri, çınqılların üzərində nazik xəmirləri atırdılar, çörək bişirirdilər və 20-ci əsrdə ən məşhurlaşan dağlı çörək oldu ki, bu qeyd elədiyiniz kimi təndirlərdə, yerüstü təndirlərdə yapılırdı və bu da demək olar ki, dağlı məhəllələrində hər evdə bu cürünə belə təndirlər olurdu. Səhər-səhər həmişə o təndirlərin bacası yanardı. O çörəyi nəinki isti-isti, hətta 10 gündə qalsaydı o çörəyin ətri, onun o yumşaqlığı çox, çox ləziz çörəklər idi. İndi son zamanlar çörəklərə nə qatırlarsa, çörək bir gündən artıq qalanda artıq başlayıb kiflənməyə. O zamanlar başqa idi. O zamanlar heç bir belə hallar olmazdı. Təndirdə çörəkdən əlavə külçələr də yapılırdı. Kiçik külçələr yapılırdı. Məsələn, mərasimlərdə, xüsusilə yas mərasimində onun ortasına
halva qoyulurdu və hər adam başı belə qarşılarına qoyurdular külçələr. Bakının halvası məşhur idi. Təkcə belə adi halva, umacılı halva deyil, həm də sufan halvası Bakıya məxsus idi, səməni halvası. Məsələn, fevral ayından artıq Bakı kəndlərində indi də qalmaqdadır. Məsələn, Buzona kəndində mən bu yaxınlara kimi görmüşəm, necə o səməni halvasını hazırlayırlar. Yığışırlar, yenə də qarşılıqlı yardım nəticəsində, çünki o böyük tiyanda bişir, onu qarışdırmaq, müxtəlif ədvalar qatılırdı ona, səməninin suyunu sıxırdılar, o suda cürbəcür, 7 növ ədva deyirlər, zəfəran, darçın, istiot, zəncəfil, o yandırıcı xüsusiyyətə malikdir. Yəni, çox maraqlı halvaları vardı, şiriniyyatları vardı ki, bu Bakını digər yerlərdən fərqləndirir. Ay, təşəkkür edirəm. Vallahi, həqiqətən də Bakı haqqında danış-danış bitmək bilmir. Amma zamanımız heyf ki, bizə imkan vermir ki, biz daha ətraflı danışaq. Hələlik qısa bir reklam arasına ayrılırıq. Yəni, dostlarımızdan danışmağa keçid alırıq, daha sonra yenidən birlikdə olacaq. Alva Kərimusov, dolmanız da bişdi, hə? Aha. Çox az vaxt qalıb. 10 dəqiqəmiz var. 10 dəqiqə. 10 dəqiqəmiz var, bəli. Yəni ki, biz Bakı mətbəxindən çox şadam, bax, bayaq xanım dedi ona. Yəni, Bakı mətbəxinə həqiqətən bir veriliş çox azlıq edir. Bunlardan necə demişdik? Ümumiyyətlə, bütün bölgələrimizdə olan mətbəxə. Bəli, bəli. Necə demişdik? Şirniyyatlar ayrı bir veriliş ayrı olsa, yenə o da azlıq edir. Salatlar bölümü. Salatlar dedikdə bizdə salat yox, biraz məzələr daha çoxdur. Mən deməzdim, salat məzələr daha çoxdur. Onun ayrıca qatığının cirəsi, ayrıca əncil əzməsi, ayrıca bambaşqa cirə duzu. Yəni, bunlar fərqli-fərqli. İstəyir narı ilə qarışıq, istəyir turşu ilə olan qarışıqlar. Yəni, bunlar tam fərqlidir. Və əgər Bakı mətbəxindən danışırıqsa, Bakıdan danışırıqsa, Bakının tanınmış Bakılılardan bəzilərini mən, yəni adlarını çəkərdim. Kimlər Hacı Zeynal Abdin Tağıyev, Bakı milyonçusu, Ağa Musa Nağıyevdən, sonra Məmməd Əmin Rəsulzadədir, sonra daha sonra Şəmsi Əsədullayev idi. Yəni bir çox tanınmış Bakılılar var ki, onlardan həqiqətən, yəni təkcə Bakı deyil, bütün Azərbaycan necə deyirlər yararlanıb və hər zamanda biz onlarla ürək dolusu fəxrlə danışırıq. Və mənim hazırladığım bu yeməklər, necə dedim, hansısa bir kitabdan götürülmə deyil, hansısa bir texnologiya deyil, məhz köhnə Bakılılardan öyrəndiyim dəsturlarla hazırladım. Görüb bunu, götürdüyünüzdə, belə deyək. Necə? Görüb götürdüyünüz. Görüb götürdüyüləm, bəli. Bax, bu fincanı, necə deyirlər, bibidən öyrənmişəm. Tam qara rəngini almaq üçün necə həll etmək lazımdır, necə pişirmək lazımdır, küftənin dağılmaması üçün nə etmək lazımdır. Həmin o sirləri necə öyrənmişəmsə, eləcə də sizinlə paylaşıram. Küftənin dağılmaması üçün nə etdim? Soyuq su həll etdim, həmin o soyuq suya biraz çay sodası, biraz da duz əlavə etdim və əlimi o suya batırdıqca küftələri qəşən xırda-xırda tuturam, bir kənarda soyuducuya daha sonra qoyuram, qalır. Daha sonra onları götürürəm, qaynamayan suya ataraq, duzlu suya ataraq onları bişirirəm. Suda su duzlu da ola bilər, avqoralı da ola bilər, sirkəli də ola bilər. Bunlar tam fərqli ola bilər. Daha sonra götürürük, kərəyağını əritdik, qoyduq bir kənara. Ət maşından keçirilmiş soğanı, qırmızı soğanı. Bir tavada qəşəng onu qovururuq, amma yağsız, susuz, heç nəsiz. Tam quruduqdan sonra artıq onun rəngi dəyişdiyi zaman biz ora əlavə edirik ərinmiş kərəyağını. Bir balaca onu qızardırıq. Qızardıqdan sonra üzərinə xırdalanmış qoz ləfəsi qatırıq. Qoz ləfəsini qatdıqdan sonra isə turşu əzməsini də ora əlavə edirik və turşu əlavəsini əlavə etdiyimiz zaman ora ətin işkənəsindən qatırıq. Onu tam yaxşı açırıq. Və xırda küftələri də ora, bişmiş küftələri ora əlavə edirik. Daha sonra dağ isti, qızmış, nalı 3-4 dəfə təkrarlanma şərti ilə birbaşa o yeməyin içərisində salıb çıxardırıq. Beləcə də onun rəngini dəyişib aktiv dəmir əmələ gətiririk. Şirin dolmanı hazırlamaq üçün nə etdim? Kələmi ayrıca pörtlətdim, özəyini çıxartdım. Onu müvafiq bir formalarda, əgər böyük yarpaqlardırsa onu kəsdik və iki hissəyə kəsirik. Ortasına, tam mərkəzinə ətlə soğan qarışığını qoyuruq. Duzlanmış, istiyotlanmış, yəni təbii ki, ətlə soğan qarışığına duz istiyot qatırıq. Onun tam mərkəzinə bir ədəd qənd qoydum.
bir ədəd şabalıd qoydum, bir ədəd sarı turşu qoydum və bunu büküb qazanın içərisində yığdım. Qazanın tam alt hissəsinə kələmin özəyi idi, artıq qalan kələm hissələrdir filan da onları yığırsınız ki, altdan yanma verməsən, onu qəşən bişirsin. Həm də kələmin belə bir özəlliyi var ki, istiliyi tez ötürür, yəni necə ki özündən yığır, eləcə də qəşən ötürür. Odur ki, üst hissəni qəşən bişirəcək və onun üzərinə bir sos hazırladım. Sosun hazırlanması üçün kərə yağında mən pomidor salçasını həll etdim. Üzərinə doşab əlavə etdim. Doşab olmasa şəkər tozu da əlavə edə bilərsiniz. Hardasa 1 kg ət üçün 1 stəkan şəkər tozu, yəni elə götürürük. Və heyva. Heyvanı da üzərinə düzdüm. Qəşən sosu da tökdüm və ağzını bağlayıb yavaş-yavaş pişməyə qoydum. Pişdiyi müddət ərzində suyuna bir balaca darçın da əlavə etdim ki, onun ətrini dəyişsin. Və tam hazır olduqdan sonra üzərinə xırda doğranmış göyərtə əlavə edirəm. Bu da qədim yeməklərdən olan, mənim, yenə təkrar edirəm, nənəmdən öyrəndiyim bir yemək, uşaqlıq dövründən çox sevdiyim bir yeməklərdən qəlya, Bakı qəlyası. Balqabağın üzərinə su əlavə edib onu bişirir. Bişdiyi müddət ərzində onu qarışdırır. Qarışdırma nəticəsində əzilmələr ola bilər. Bu heç də qorxulu deyil. Üzərinə qızarmış soğan əlavə etdim. Daha sonra xırda bişmiş lobya əlavə etdim, duz, istiot, darçın, zəfəran və nar əlavə edərək bunu servis etdim. Digər yeməyim çox sadə bir yeməkdir, cirə duz. Cirəni həvəngdəstə də döyürsünüz, üzərinə duz əlavə edirsiniz və onu qara çörək, təndir çörək ilə yesəz lap əla. Təndir çörəyini ona qəşən batırırsınız və şirin çayla bambaşqa bir ləzzət, bambaşqa bir dad verir. Bir turşa şirin bir dad gəlir. Və doğğa, ən sonuncu yemək doğğa. Doğğanın hazırlanması üçün 5 göyərtədən istifadə etdim. Keşniş, şüyüd, dağ keşnişi, nanə və şomo. Bunları xırda-xırda doğruyuruq. Qatığı, yumurta sarısı, buğda unu, ilə qəşəng açırıq. Bunun üzərinə biraz su əlavə edirik və qaynama dərəcəsində çatdığı zaman ora göyərtləri qatırıq. Göyərtləri qatdıq, 1-2 dəqiqə od üzərində saxladıqdan sonra kənara çəkirik. Kənara çəkirik. Və ayrıca bişmiş xırda küftələri əlavə edirik. Həmin o küftənin öz işgənəsindən qatırıq və ayrıca bişmiş noxuddan da əlavə edib, bax beləcə servis edirik. Bir sözlə, Bakı mətbəxi ilə nuş olsun. Və Oruc Ustamın son bir yeməyə qalıb, içəridə o yemək nədir, onunla da danışaq, zəhmət olmasa. Balığımızdır, üçüncüklə. Balıq qızarması. Bunu sobada eləyirik, tərəvəzlərlə bir yerdə. Aha. Bunu hamısı bir yerdə tərəvəzlərini eləyirik və qoyuruq qurudumuza. Bu da bizim xəzərimizin məhsuludur. Xəzərimizin məhsuludur və təbiətimizin məhsuludur. Bunlardan biz... Sadəcə olaraq serviz edib masaya verəcəyik. Təşəkkür edirik sizə Oruc Usta. İlhamə xanım, dərin minnətdarlığımı bildirəm. Əlavə etmək istədiyiniz nəsə varsa... Əslində, çoxdur amma. Çoxdur. Bakının o qədər zəngin içkiləri, şirniyyatları, Bakının gülqəndi, əncil fərəci, onlarla saymaqla qurtarmaq olmur, onun riçalı. Yəni, bu, yenə deyirəm, dəfələrlə veriliş təsir etsəz, burada onlarla etnobura saatlarla danışsa, Bakının maddi mədəniyyətini, xüsusilə də mətbəxini həll edib. Tamamlayıb qutara bilməz. Çox sağ olun ki, belə verilişlər hazırlayırsınız. Siz sağ olun, təşəkkür edirik, zaman ayırıb gəldiniz. Bir şəhərin ki, 3-cü əsrdən bu yana bir tarixi ola və qədimin yeməkləri ola, bütün bu karvan yollarının keçdiyi bir yer ola, ticarətçilərin gəldiyi bir yer ola, həqiqətən də buradakı mədəniyyət də, buradakı mətbəx mədəniyyəti də bambaşqa olacaq. Bir balaca, belə desək, verilən yeməklərin də servisləri başqa olacaqdır. Oradakı xanlıqlardan gəlmələr, bəzi xanlıqların birləşməsi, bura gələn səyyahların verdiyi məlumatlar, bunların səyyahların buradakı gördükləri yeməklər haqqında yazdıqları. Bir sözlə, yəni mən sadəcə belə anlayırdım ki, bir, yəni deməsi necə deyim, aristokrat bir masa açılmasından irəli gəlib. Yəni, aristokrat bir masa üzərindən qurulmadı, bütün yeməklərindən ən belə yüksək təbəqə yeməyi kimi hesab olunurdu küftə bozbaş. Küftə bozbaş və bir də plovlar. Plovlar, bəli. Turşu qovurma, səbzi qovurma. Amma bunu təkcə Bakı aid eləmək olmaz. Bütün Azərbaycan, bəli, Bakının qismində bütün Azərbaycana aid eləmək. Azərbaycan mətbəxinin ümumiyyətlə bölgələrimizin mətbəxini yenə deyirəm, bölməyəcəm. Bütün Azərbaycan mətbəxindən səyyahlarımız da yazılıb,
bütün kitablarımızda da var. Ən əsası odur ki, doğrudan da fəxr olunacaq bir mətbəximiz Bəli. Və mədəniyyətimiz var. Mətbəx də mədəniyyətdən irəli gəlir. Bu o deməkdir ki, bizim çox gözəl mədəniyyətimiz var və gəlin o mədəniyyətimizi, o milli adət-ənənələrimizi qoruyaq və gələcək nəslə ötürək. Və gəlin, hətta xarici ölkədə olsa belə, digər ölkəyə kənara çıxmış olsaq belə, yeməyimizi hazırlasaq belə, bunlarda bir ayrı seçkinliyi salmayaq. Bu Bakıda olmasıdır. Bu Gəncə doğmasıdır, o biri Gəncə doğğasıdır, bu Şəki pitsidir. Hamısı bir Azərbaycan mətbəxidir və bu mətbəxlə bizim xəmrimizin unu da buradan gəlib, suyu da buradan gəlib, bir sözlə xəmrimiz buradan yoğurulub. Təşəkkür edirik ki, bir daha ümumiyyətlə Nuş olsun kollektivinə, çünki bu təkcə bizim əziyyətimiz deyil. Burada bir kollektiv işləyir, bir ailə işləyir. Hamının əziyyəti var burada. Sadəcə olaraq görünən tərəf bizik. Hər birinizə dərin minnətdarlığımızı bildiririk. Azərbaycan mətbəxini bölmürük. Söylədiyimiz kimi sadəcə olaraq bölgələrin mətbəxini göstərməyə çalışırıq ki, çünki Azərbaycan mətbəxindən danış bitmək bilməz. Bölgələri ayırırıq ki, bir azacıq da olsa daha fərqliliyi göstərə bilək. Bəli, bəli. O da dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. Evdəkilərə salam. Hamısına salam. Hamısına salam. İlhamə xanım, dərin təşəkkürümü bildirirəm. İnşallah gələcək çərşənbə hansı mətbəxdən danışacaq, bunu demək istəmirəm. Çünki ürəyimdə həqiqətən bir mətbəx var. Çox zəngin bir mətbəxdir. Neyək? Odur ki, Nuş olsun. Gələn həftə çərşənbəni özəlliklə gözləyin, çünki gələn həftə çərşənbə çox özəl bir mətbəxdən danışacağıq. Bəli, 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 çox özəl bir mətbəx. Həqiqətən o mətbəxində yeməkləri çoxdur və gələn həftəyə qədər gözləyin, amma sabaha qədər hələlik deyirik. Görüşərik.